Hər kəs salam aleykum dostlar, necəsiniz, halınız, əhvalınız dostlar. Bugün sizlərlə yeni bir video ilə qarşınızdayam. Bugün nə edirik? Bugün sizlərlə hesab incələmə edirik. Abunə olub like atmağı unutmayın. Başlayaq hesab incələməyə. Və videoda yenə dediyim kimi, digər videoda kimi ödüllü videodur. Nə etməlisiniz? Başa salaq. Yavaş yavaş. Hesabda ki bu pasımız var və belə kasa şey, profil kısaca S9 Old Tiger, yəni mən klanım Prime 2-yəm. Prime 2-dir. Nə hesablam batmasaydı indiyi kimi əla olardı. Əlbəttə ki bu paslaşma videosu gələcək və çoxdan da həqiqətən video atmıram. Aktivlik ölüb. Dostlar, videonun ortasında deyəcəm, yəni ödül necə alınır və indidən deyim ki, bir dənə yorum etməyiniz önəmlidir. Çünki dostum, yorumdan seçəcəm səni. Gedib axtarıb tapıb seçməyəcəm ki, tək abunə olmaqdan deyil. Abunə olursunuz, like atıb yorum edirsiniz. Və yorumdan seçəcəm. Yəni çarxa yazılacaq video şəklində. Yəni ekran kaydı olmadığına görə arada video çəkirəm. Belə canlı formasında çəkilmir, yəni hesab çəkilişləri. Çünki çoxu gəl yazır, mən zat belə. Onca çəkilmir. Siz ancaq bir dənə abunə olub like atıb yorum etməyinizdir. Kanal adını hər dəfə yəqin ki etdikdən sonra dəyişməyiniz sayılmır. Çünki kanal adı dəyişdikdə çarxda olan şəxsi tapmaq biraz çətin olur. Dostlar, hesabda bu qədər köynəyimiz var. Yəni siz də izləyin. Yəni danışıram biraz hesabdan zaddan. Çəkilişdən zaddan. Baxın, bu ayaqqabısı zad belə hesabla ortadır da. Əvvəlki hesablarım kimi yönlü deyil. Oynaş etdi. Bura kimi də baxan varsa heç nə. Yazsın ki abunə oldum, like attım belə. Dostlar, burada belə yetenek görünüm. Yox, sunkalar əladır. Belə sunkalarımız var. 17 kasa bulardı. Kül qabı, kil qabı. Sonra burada bir dənə belə göydən düşənimiz zadımız var. Hesab ortadır da, demirəm əladır, belədir, elədir. Hesablar batmasa lap əla olardı. Sonra dostlar, burada belə bir şeylər var. Profillər. Profillər yenə əladır. Gəlin buralara baxaq. Burada çarxa aid belə şeylər var. Burağın görək nə çıxır. Çevirim eləyək bir dənə. Görək nə çıxır. Onu nə? Bir dənə də sürətli çevirmə. Heç nə. Baxın, buraxın. Gəlin, burada kartı var 57 dənə. 57 kartdan nə etmək olar? Gəlin nə alağın? Dostlar, gəlin bunu alaq. Yüklənsin, yükləndi. Gəlin elə şey alağın. Əla olsun. Geyinib istifadə eləyək. Sizcə alın. Gəlin bunun alağı. Bunu zordur. Nəsə bunu aldıq. Kurşam sad eləməyə, boş şeydir. Gəlin burada baxın. Videonu da biraz yavaş yavaşdan sonlandıraq. Dostlar, klan budur, oyuncular da belədir. Çoxu görsənməyə də bilər. Nəsə belə göstərdik. Kasmadızlar, 4 seviyə olurduq. Dostlar, video bu qədərdir. Abunə olub like atmağı unutmayın. Sevilirsiniz. Bəyənib like atanlara ürəkdir. Sağ olun.